Biz indi Bakı metropolitenində olan yeniliklərdən danışacağıq. Metrolar artıq bilirsiniz, karantin qaydalarının yumşaldılması ilə bağlı olaraq artıq açılıb. Sərnişinlər nə dərəcədə metro ilə gedirlər, yoxsa avtobuslara, taksilərə, şəxsi avtomobillərinə üstünlük verirlər? Qiymətlərlə bağlı da müəyyən müzakirələr gəzir. Yeri gəlmişkən yeni stansiya da açıldı, 8 noyabr stansiyası. Bu söhbətləri indi qonağımızla aparacağıq. Yeniliklər barəsində daha ətraflı Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov danışacaq. Xoş gəlmisiniz, salamlayıram sizə. Salam, hər vaxtınız xeyir olsun. Başlayaq elə xoş xəbərdən, 8 noyabr stansiyasının açılmasından və bu stansiya açıldı. Nə dərəcədə insanlar alışqandır bu stansiyaya? Bugün maraq varmı, gəlirlərmi, istifadə edirlərmi? Təbii ki, stansiya adına görə təbii ki, böyük maraq doğururdu lap əvvəlindən. Bilirsiniz ki, Ali Baş Komandanım Cənab Prezident İlham Əliyevin təşəbbüsü ilə məhz 8 noyabr adlandırılmış stansiya metropoliten üçün də bir fəxirdir, bir qürur mənbəyimizdir. Əlbəttə, Bakı metropoliteni bilirsiniz, müxtəlif tarixi adlarımızı əlamətdar hadisələrlə bağlı, ölkəmiz üçün əhəmiyyətli hadisələrlə bağlı bir sıra adları özündə yaşadır. 20 yanvar stansiyasını bizi bunu xüsusi qeyd edib, yerlə bağlı, məsələn, İçəri şəhər stansiyası yerləşdiyi əraziyə görə 8 noyabrda təbii ki, bizim fəxrimizdir. İnşallah bu böyük zəfər tarixində bu stansiyayı yaşadacaq. Və onu xüsusi qeyd edim ki, yəni ilk həftə ərzində bir həftədir stansiya fəaliyyət göstərir. Orta hesabla bir həftə ərzində 2500 sərnişini var. Bu da hər bir stansiya açıldığı dövr üçün normal bir rəqəm sayılır. Çünki mərhələlərlə stansiyaya sərnişinlər uyğunlaşdıqca, insanlar uyğunlaşdıqca, optimal öz yolunu, öz trayektoriyasını seçdikcə stansiyada da İnşallah hər şey yaxşı olacaq. 8 noyabrdan sonra bugün müzakirələr gəzir yeni stansiya ilə bağlı. Hətta internetdə və sosial mediada yer üstü. Bu çox diqqəti cəlb edən bizdə ilk dəfə olacaq da Moskva metropolitenində biz onu görmüşük, xaricdə var. İndi buna hazırlıq nə cür gedir və harda olacaq bu? Yer üstü stansiya birinci deyil, bir Bakı stansiyamızda yer üstü Nərimanov elektrik deposuna. Elektrik deposu Bənövşəyə xətt üzrə də bir elektrik deposu, Xocasən elektrik deposu olacaq. 3 mərhələdən ibarət inşaatın birinci mərhələsində işlər sürətlə davam edir və birinci mərhələ çərçivəsində artıq Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyəti qərarı alıb ki, yerüstü stansiyanın da inşasını sürətləndirsin. Həmin istiqamətdə də işlərimiz davam edir. İnşallah Xocasən qəsəbəsində yaşayan insanlarımızın şəhər mərkəzinə və digər rayonlara doğru hərəkətini inşallah ümid edirəm ki. Təxminən nə vaxta planlaşdırılır? İnşallah gələn ilin sonuna qədər planlaşdırılır. Hər hansısa bir qeyri-adi hadisə baş verməsə, inşallah gələn ilin sonunda təxmin edir. Bəxtər bəy, indi keçək bu pandemiya qaydaları ilə bağlı olan məsələlərə. Bu pandemiya dönəmində baxmayaraq ki, karantin qaydaları yumşaldılıb, indi metrolar açılıb. Amma deyilənə görə sərnişin sayında müəyyən qədər azalma müşahidə olunur. Nə ilə bağlıdır bu? Təbii ki, pandemiya dövrünün bir sözünə məxsus xüsusiyyətlər var. Xüsusi karantin rejimi müddəti də uzaldılıb. Bir sıra müəssisələrin fəaliyyətində fərqlik var. Çünki hamı deyirdi, metro açılsın, açılsın. Amma təbii ki, bu belə də olmalıdır. Bilirsiniz, metropolitenin bir qismi sərnişinlər ali təhsil ocaqlarının tələbə müəllim heyətidir. Təbii ki, hər gün işə gedib gələn insanlarımızın da istifadə etdik. Şəhərimizin qonaqları, yəni bunlar da xüsusi çəkiyə malik olanlardır. Yəni bu kateqoriyaları götürdükdə hal-hazırda Bakı metropolitenində sərnişinlərin az istifadə etməsi normaldır. Ümumiyyətlə, pandemiya dövründə xüsusən sosial məsafənin qorunması baxımından bu bizim üçün də çox normal bir yanaşmadır. Çünki sıxlıq olmadıqca sosial məsafəni qorumaq da asanlaşır. Ümumi məlumat üçün deyə bilərəm ki, Bakı metropoliteni sonuncu dəfə 2019-cu ildə normal fəaliyyət göstərmişdi. Birisi 2020-də pandemiya səbəbindən məhdudiyyətlər, sərnişin daşıma fəaliyyətinin dayandırılması olmuşdu. O səbəbdən biz statistik müqayisələri 2019-cu ildə aparırıq. 2019-cu il müvafiq dövr, yəni iyun ayı ərzində apardığımız, daşıdığımız sərnişinlərlə müqayisə isə təxminən 2 dəfə az sərnişin daşıdı bu qədər. Bəs bu sosial məsafədir, karantin qaydalarıdır, maska taxmaqdır, bax, bununla bağlı normalara nə dərəcədə əməl olunur, nəzarət var mı? Təbii ki, nəzarət Bakı metropoliteni bütün texniki və işçi kadr ehtiyatlara baxımından nəzarət mexanizmlərini ən optimal səviyyəyə çatdırıb. Yəni, müxtəlif strukturların yoxlamaları, reytləri, sərnişinlər arasında tövsiyə edici, təşviqat xarakterli söhbətlərimiz təbii ki, müntəzəm olaraq aparıb. Amma bununla belə maska ilə bağlı məsələ sırf sərnişinin sosial məsuliyyətinə dayanan bir məsələ olduğu üçün. Çünki bilirsiniz, bütün qatarlarda, hər qapıda, hər girişdə bunu nəzarət etmək mümkün deyil. Yalnız stansiya girişində bir mənalı olaraq bütün sərnişinlərimizdən tibbi maska tələb olunur. Sosial məsafənin qorunması ilə bağlı sərnişinlərimiz üzərinə öhdəliklər düşür əlbəttə ki, amma ilk vəzifələr metropolitenin üzərinə düşür, bunu da etiraf edək. Bu
səbəbdən qatarlarımız ən optimal hərəkət qrafiki ilə təmin olunub. Ehtiyat qatarlar mütləq şəkildə nəzərdə tutulur. İşçi heyəti qeyd etdiyim kimi gücləndirilmiş iş rejimi şəraitində, çünki müxtəlif nəzarət mexanizmləri təkcə sərnişinlər... Bu da ictimai nəzarət də olmalıdır. İnsanlar öz sərnişinlər özləri də gördülər, kimsə maskasız da yaxınlaşmalıdır deməli. Biz hər zaman onu qeyd etmişik, biraz bayağı da çıxmasın, sərnişin sosial məsuliyyəti bizim üçün çox vacibdir. Yəni bizim gördüyümüz tədbirlərə sərnişinin məsuliyyətini də əlavə etsək, biz bircə olub qalib gələ prinsipləri məhz belə nail olmaq mümkündür. Məsəl üçün, mən xüsusi qeyd edə bilərəm, bir həftə ərzində apardığımız müşahidələrə əsasən, sərnişinlərimiz qatardan düşərkən eskalatora qədər olan məsafədə platforma boyunca bir qədər səbirli olub, məsafə gözlədim, bərabər paylanıb, eskalatora daxil olmaqları indiki dövrdə çox vacibdir. Yəni, biz buna daimi müraciətimiz bunun üzərində qurub. Bilirsiniz, əvvəlki dövrlərdə sərnişin çıxan kimi birbaş eskalatora tərəf yönəlirdi. Amma hal-hazırda əsas müraciətlərimiz ondan ibarətdir ki, pandemiya şəraitini nəzərə alaraq və Bakı metropolitinin xüsusiyyətini nəzərə alaraq sosial məsafə gözləmək xatirinə, yəni stansiyadan bir qədər gec, 30 saniyə, 1 dəqiqə gec çıxmağın zərərli də olmaz. Eyni zamanda səbirli olmaq lazımdır. Təbii ki, səbirli olmaq çox vacib şərtdir bu anda. Eyni zamanda stansiyaya daxil olan sərnişinlərimizdən rica edirik ki, artıq eskalator meydançasına çatarkən bir-birinə diqqətli olub sosial məsafəni gözləməsin. Bilirsiniz, bu nizamlı hərəkətin tənzimlənməsində xüsusi təsir edir və belə olduqda təbii ki, platformada, qatarlarda da sərnişinlərimiz rəvan, səlis, ardıcıl qaydada bir-birinə mani olmadan hərəkət edir. Qətər müəllim, bugün sosial mediada insanlar arasında söz söhbətlər, müzakirələr gəzir. Söhbət qiymətlərin qalxıb-qalxmayacağı ilə bağlı. Kimlərsə deyir 90 qəpik. Nə bilim, bu məsələlərə aydınlıq gətirə bilərsinizmi? Yəni qiymətlər qalxmağı gözlənilirmi? Təbii ki, biz bu məsələlərə çox həssas yanaşırıq. Bu sərnişinlərimizin qayğısı, bizim də qayğımızdır əlbəttə ki. Bilirsiniz, buna qədər qəribə bir tendensiya var. Buna qədər də metropolitin fəaliyyəti dayandırılıb açılanda eyni mövzular gündəmə gətirilirdi həmişə. Və bu dəfə də eyni mövzu gündəmə gətirilib. Sadəcə olaraq hər birimiz başa düşürük ki, metropolitində sərnişin daşımanın qiymətinə təsir edən amil birbaşa gediş haqqı qiyməti ilə bağlıdır. Yəni, bir sərnişin daşınmasına çəkilən vəsaiti ümumi nisbətdə götürsək, yəni nə qədər az sərnişin daşısaq, o qədər baha başa gəlir. Amma bu o demək deyil ki, biz sərnişin o qiymətə daşıyacaq. Yəni, o ictimaiyyət arasında yanlış fikrin heç bir əsası yoxdur. Çünki qiyməti Tarif Şurası tənzimləyir. Bakı metropolitini özündən qiymət təyin edə bilməz. Hər hansısa bir qiyməti təyin edib, o qiyməti sərnişindən ala bilməz. Ta Tarif Şurası qiyməti elan edənə qədər qiymətlər 30 qəpik hazırdır. Amma bir məsələni də qeyd edim ki, yəni bu da obyektiv olaraq bilinsin ki, Bakı metropoliteni Tarif Şurasına müraciət etməlidir ki, məsələyə baxılsın və hal-hazırda müraciət etməmişik. Çünki bu vaxta qədər olan əsas vəzifəmiz sərnişin daşımaya daim hazır olmaq, bu mürəkkəb infrastrukturu əmin olun ki, çox ağır, böyük zəhmətlər hesabına başa gələn bir prosesdir. Qoruyub saxlamaq, yəni bizim qiymət düşünmək və başqa bir məsələ, bağlı bir fikriniz, yəni olmayıb təbii ki, çünki hələ bundan sonra biz sərnişin daşımaya necə başlayacaq, necə aparacaq, insanlarımızın sağlamlığı ilə bağlı gördüyümüz tədbirlər, dezinfeksiya işləri və s. bunlar çox. Fikrinizi əsasən buna yönəltmisiniz. Bir də bu il əlbəttə Nizami ilə idi, Nizami Gəncəvi ilə bildiyim qədərilə Bakı metropoliteninin də bununla bağlı xüsusi layihəsi, planları var. Nələrdən ibarət onlar açıqlayaq? Bəli, biz layihəni artıq ilin əvvəlindən cənab prezident Nizami ilə elan etdikdən sonra artıq fəaliyyətə başlamışdıq. Bizim gözəl Nizami stansiyamız var. Dünya stansiyaları arasında bir incidir, memarlıq incisidir. Ümumiyyətlə, bu stansiyanın dünya təsviri sənətinin incisi. Bilirsiniz, Mikayıl Abdullayevin kahı daşlarından işlədiyi orada panolar var. Miniatür sənətimizə gözəl nümunədir. İlk tədbirimiz artıq Nizami yaradıcılığına, eyni zamanda Nizami yaradıcılığından bəhrələnən təsviri sənət ustalarımızın əl işlərinə həsr olunur. Hər bir stansiyada xüsusi qeyd edim ki, panolar xüsusi əhəmiyyət kəsb edir. Hər bir panoda mövzu, məsələn fitnə mövzusu, onun artıq arxasında stansiya yolunda məhz fitnə hissəsindən bir beyt yerləşdirilib, o da bir kəlamdır. Amma stansiyada biz Əlyazmalar İnstitutundan ekskluziv olaraq Bakı metropolitinə verən 17-ci əsrə aid miniatür Təbriz məktəbinin nümunələrini və ilk dəfədir məhz Bakı metropolitində artıq eskalator meydançasına daxil olduqda divarlarda onu görmək mümkündür. Mən əminəm ki, sərnişinlərimizin bu da xoşuna gələcək. Nizami işçinin təbliğatı baxımından ki, da bu sizin töhfəniz olacaq. Təşəkkür edirəm. Qulaq arzu edirik, Bəxtiyar müəllim. Yeniliklərimiz xoş oldu və ümid edirik ki, sərnişinlər məmnun qalacaqlar və həvəslə Bakı metropolitindən, metro stansiyalardan istifadə edəcəklər. Çox sağ olun.